Dəmlənəşdiratı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 14 sual 4. Bu sualımız şəkillər bölməsinə aiddir. Görürük ki bizə cədvəl verilmişdir. Cədvəlin içərisində müəyyən şəkillər göstərilmişdir. Cədvəldən kənarda bir xana, yəni 3 ədəd xana təsvir olunmuşdur. Biz bu xananın istiqamətinə görə hansı şəkildən söhbət getdiyini müəyyən etməliyik. Görürük ki Bizə verilən şəkillər içərisində hansı şəkil A, B, A istiqamətindədir? Yəni A-ların yerində eyni şəkildir, amma B müxtəlifdir. Baxırıq ki, əgər biz cədvəlimizə bu istiqamətdə baxsaq, görürük ki, A-ların yerində eyni fiqurdur. Amma B-nin yerində not fiquru verilmişdir. Yəni A B R mass bu istiqamətdə cədvəlin bu istiqamətini göstərir. Buradan da gördüyümüz kimi B nota bərabərdir. Deməli doğru cavab A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.